Yazdığım məktubu aldım gözəlim. Titredi məktubunu tutmuş əlim. Soruşursan nə var o bağda gəlim? Nə deyim, şanısı var, əncəri var. Bu bağın bir də bu bağda biri var, darıxır. Buranı görməmsən, pisləmə gəl. Görməmişlər kimi kim bəstəmə gəl. Öz bağım bil, qapıdan səsləmə gəl. Keçə və qoxma itin zənciri var. Bir də zəncirləri qırmış biri var, darıxır. Yellədir pərdəni yüngül gilavar. Bacası azca əzilmiş samavar. Göndərir göy xəzərə tüstü buxar. Divarın xəzri tərəfdə kiri var. Bir də burada ürəyi saf biri var, darıxır. Gecə gəl gör buranın mənzərəsin. Xəzri çırpır qapısın pəncərəsin. Yapışıb bir yana dartır hərəsin. Elə bilmək nələrin təqsiri var. Bir də ondan daha çılğın biri var, darıxır. Gəl xitam ver bu bağın matəminə. Yol da burdan gedir eşq aləminə. Orada kimdir batan eşqin qəminə? Orada dünya qəminin təsiri var. Burada dünyadan əl üzmüş biri var, darıxır.